uğur öyrənməkdədirmi, yoxsa ağıllı olduğunu sübut etməkdə? Benjamin Barber, tanınmış siyasi nəzəriyyətçi, bir dəfə belə demişdi. Mən dünyanı zəiflər və güclülər, ya da uğur qazananlar və uğursuz olanlar kimi bölmürəm. Mən dünyanı öyrənənlər və öyrənməyənlər olaraq iki yerə bölürəm. Bəs nə baş verir ki, bir insan öyrənməyənə çevrilir? Axı hər bir insan öyrənməyə güclü bir istəklə doğulur. Körpələr hər gün bacarıqlarını inkişaf etdirirlər. Sadəcə adi bacarıqlar deyil, həyatın ən çətin tapşırıqları üzərində çalışırlar. Məsələn, yeriməyi və danışmağı öyrənirlər. Onlar heç vaxt demirlər ki, bu çox çətindir və ya buna dəyməz. Körpələr səhv etməkdən və ya özlərini gülünc vəziyyətə salmaqdan narahat olmurlar. Yeriyirlər, yıxılırlar, ayağa qalxırlar, sadəcə irəliləyirlər. Bəs bu həvəsli öyrənməyə nə son qoyur? Sabit düşüncə tərzi. Uşaqlar özlərini qiymətləndirməyi bacarır-bacarmaz, bəziləri çağırışlardan qorxmağa başlayırlar. Onlar ağıllı olmamaqdan qorxurlar. Mən məktəbə qədər yaşdan başlayaraq minlərlə insanı müşahidə etmişəm və bu qədər çox insanın öyrənmək imkanının necə rədd etdiyini görmək insanı heyrətləndirir. Biz 4 yaşlı uşaqlara seçim verdik. Onlar ya asan bir tapşırığı yenidən yığa bilərdilər, ya da çətin bir tapşırığı sınaya bilərdilər. Hələ bu incə yaşda belə sabit düşüncə tərzinə sahib olan uşaqlar, yəni xüsusiyyətlərin dəyişməz olduğuna inananlar, təhlükəsiz olanı seçdilər. Zəki doğulan uşaqlar səhv etməz deyirdilər bizə. İnkişaf yönümlü düşüncə tərzinə sahib olan uşaqlar, yəni insanın daha ağıllı ola biləcəyinə inananlar, bu sualı qəribə hesab etdilər. Xanım, siz mənə niyə belə sual verirsiniz ki? Kim eyni tapşırığı təkrar-təkrar etmək istəyər axı? Onlar bir çətin tapşırıqdan sonra digərinə keçirdilər. Bunları başa düşmək üçün can atıram deyə bir balaca qız sevincək dedi. Beləliklə, sabit düşüncə tərzindəki uşaqlar uğurun həmişə düzgün etmək olduğunu düşünürlər. Onlara görə ağıllı insanlar daima uğur qazanmalıdır. Amma inkişaf yönümlü düşüncə tərzinə sahib olan uşaqlar üçün uğur özlərini zorlayaraq öyrənmək, ağıllarını artırmaqdır. 7-ci sinifdə oxuyan bir qız bunu belə yukunlaşdırdı. Məncə, zəka elə bir şeydir ki, onun üçün çalışmaq lazımdır. Bu sənə sadəcə verilmir. Əksər uşaqlar cavabdan əmin olmadıqları zaman əl qaldırmırlar. Amma mən adətən əl qaldırıram ki, əgər səhv edirəmsə, səhvim düzəldirsin. Ya da əl qaldırıb deyirəm ki, bu necə həll olunur? Və ya, mən bunu başa düşmürəm, köməkliyə edə bilərsiniz? Sadəcə bunu etmək